Dadını, qoxusunu kaş ki buradan sizə ötürə bilsəm. İnanın o qədər ləzzətli bir yemək hazırladım ki, bu yeməyi sizinlə bölüşməsəm olmazdı. Videonu sona qədər izləyib yaddaşa verib və mütləq hazırlamağı unutmayın. Bu yeməyi bu qədər ləzzətli edən kənd çolpasıdır. İlk öncə kənd çolpasını hissələrə bölürük. Dadlı, təmiz və ən əsası qiyməti münasib kənd çolpalarını mən doğma çolpam səhifəsindən alıram. Doğradığımız toyuğu kərə yağında hər 200 nar kimi qızarana qədər qızardırıq. Üzərinə duz vurmağı unutmayın. Və yeməyin daha da ləzzətli olmağını istəyirsinizsə bol soğandan istifadə edin. 3 ədəd böyük soğanı uzun-uzun doğradım. Daha sonra qızarmış toyuqları tavadan götürüb elə həmin yağda da soğanları qovurdum. Daha sonra qızartdığımız toyuqları da soğanların üzərinə əlavə edib üzərinə biraz da su əlavə etdim. Qapağı bağlı 10 dəqiqə bişirdikdən sonra üzərinə dənələdiyim narı və şabaltı əlavə edib qapağı bağlı 5 dəqiqədə bişirdim. Əsl çörəyə batırıb ləzzətlə nuş edəcəyiniz yemək alınır. Videom qarşınıza çıxdısa səhifəmi izləməyi unutmayın. Hələlik.